Geçer. Geçe Mali. Geçe Mali. Hela. Geçe eyni eyni. Geçe. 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 Geçe, geçe Mali. Geçe. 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 Geçe Mali. Davay. Bir de sensen. Geçe. Ela, geçe. Əla, qəşək. Davay, Mali, qəşək. Davay, qəşək. Qəşək. Qəşək, Mali. Qəşək, qəşək. 30-dur, Mali, qəşək, 30-dur. Geçer. Geçer Mali. Geçer. Geçer Mali. Sen sen. Davay Mali. Ela. Ela. Ela, ela. Geçer. Elə bildi bir dənə o deyil. Cələbiyev sən oldun. Alın. Nətər yoruldu. Davay Mali. Geçe. Geçe, sen yor Mali. Davay. Hoppa, yaxşı bir dəli. Keşək, keşək Malik, davay. Oynat, oynat qısa sən sepdən. Arxa qaldı, hoppa. Keşək. Bir də. Keşək, əla Malik. Keşək, davay Malik, budur. Davay, əla. Bir də. Davay Malik, keşək, əla. Əla. Qarınbaş, qarınbaş. Üstünə Malik, yor onu Malik. Üstünə. Oyna, oyna. Davay Malik, qəşək.
Yorulubdu Malik, yorulubdu Malik. Seriya, seriya. Üstüne. Əla, qəşək, bir də. Bir də oturacaq, əla, qəşək. Davay Malik. Əla, davay. Qəşək, əla. Qəşək Malik, yanlara Malik. Hərəkət elə. Qəşək, davay Mali. Üstünə Mali. Baş, baş. Davay Mali. Davay, oynat, yorun. Üstünə Mali, üstünə, işdə. Gözləmə Mali, işdə, işdə. Əla, davay, bir də, on bir də. Əla. Əla Mali. Mali indi sən üstünə Mali. Davay Mali. Qəşək, davay Mali bir də. Əla. Əla Mali. Eynisin, əla, əla Mali, əla. Davay Mali, əla. Bir də, on bir də. Əla Mali, təzliqə sal onu, əla. Davay Mali, davay. Əla, əla Mali. Qəşək, əla. Sənsən. Əla, ya əla. Əla. Qəşək. Əla. Əla Malik, bax belə. Belə səliqəli qəşək. Qəşək, qəşək, bax on bir də. Əla, əla, belə, belə, əla. Əla, əla Mali. Qəşək, məzələn, əla. Əla, əla. Qəşək, əla. Davay Mali. Əla Mali. Qəşək. Davay Mali. Qəşək Mali, davay. Davay, əla. Əla Mali, qəşək, davay. 11 də, əla. Davay Mali. Məzələn, Mali, məzələn. Davay, əla. Qəşək. Qəşək Mali, qəşək Mali. Əla Mali, qəşək. Heç nə var, yorulub Mali. Sənsən Mali, heç nə yoxdur, yorulubdur. Qəşək, əla Mali, bir də onu, onu bir də. Əla, qəşək. Mali, davay, Mali, üstünə Mali, yorulubdu. Yorulubdu üstünə Mali. Mali, əla, yorulubdu Mali, davay.
Başa, Mali, başa, başa. Altdan, altdan. Əla. Geçək, Mali, yorulubdur, davay. Geçək, Mali, davay. Sönüb, Mali, o sönübdür, davay. Davay, Mali. Davay Mali, geçək Mali. Bir də maladır, bir də qovlozur. Gözləmə, axırdır, nəyin var qoy. Əla. Geçək Mali, davay. Əla. Geçək Mali, məz eləm Mali. Əla Mali, davay. Seriya Mali, seriya. Əla. Əla Mali, davay. Əla, davay Mali. Geçək Mali, davay. Mali, davay. Mali, seriya. Geçək Mali, davay Mali. Davay. Geçək Mali, əla. Əla. Budur canavar.